9-cu yuxu bəndirirəmsən. Salam əziz dostlar, hər birinizi salamlayıram. Mən YouTuber Orxan Şirinli, xoş gördük sizləri və belə selfie formatında bugün bir video çəkəcəyik sizlər üçün. Bu videomuz magazin xəbərləri ilə bağlıdır. Görək, bizim ilk xəbərimiz kiminlə bağlıdır? Bəli, Aysel Əlizadə haqqında danışacaq bugün sizə. Aysel Əlizadə, deməli, Kiyevdə dincəlirmiş. Gəlin, gedək görək, o Kiyevdə necə dincəlir və bu dincəlmə əsnasında hansı idman növündən istifadə edir? Əziz dostlar, bu haqda danışırıq. Gəlin, görək, nə deyirlər? Müğənnə Aysel Əlizadə istirahətə yollanıb. ŞOTV-nin məlumatına görə sənətçi ailəsi ilə birlikdə Kiyevdə dincəlir. Aysel istirahət zamanı su idmanından da istifadə etdiyini bildirib. Sənətçi istifadə etdiyi bu idman növündən adrenalin yaşadığını da qeyd edib. Bəli, əziz dostlar, ikinci xəbərimizə keçirik. İkinci xəbərimiz, deməli, bu Erkənci Kuş serialı var Türkiyədə, çox maraqlı da bir adı var. Nəsə, mövzumuz o deyil. Mövzumuz orada iştirak edən aktyorla bağlıdır. Deməli, əziz dostlar, məhz bu aktyor görək kiminlə sevgiliymiş. ŞOTV Türkiyədə görək nə yaraşdırıb, buyurun izləyin. Aktyor Anıl Çelik Erkənci Kuş serialında rol alır. ŞOTV-nin məlumatına görə serialın baş qəhrəmanlarından birini Demet Özdemir və Anıl Çelik canlandırır. Aktyor filmdə CC obrazı ilə çıxış edir. Realda isə Anıl, aktrisa Açelya Topaloğlu ilə eşq yaşayır. Əziz dostlar, ikinci xəbərimizi izlədiniz. Üçüncü xəbərimiz isə Manana ilə bağlıdır, əziz dostlar. Əziz dostlar, bizim üçüncü xəbərimiz isə, deməli, Gürcü müğənni Azərbaycanda fəaliyyət göstərən Manana ilə. Genə çarxdım, Əziz dostlar, bizim üçüncü xəbərimiz Manana ilə bağlıdır. Doğrudan da Manana görək Kiyevdə necə dincəlirmiş. Gəlin, Kiyevdə miydi o, yoxsa haradaydı o? Kiyevdə idi o dincəlmə. Əziz dostlar, bizim üçüncü xəbərimiz Manana ilə bağlıdır. Manana deməli bilirsiniz ki, Azərbaycanda müğənni kimi fəaliyyət göstərir, amma indi yay olduğu üçün istirahət edən müğənnilər sırasındadır Manana'da. Görək o harada və necə dincəlir. Əziz dostlar, deyirlər ki, yaxt alıb. Görən doğrudurmu bu xəbər? Əməkdar artist Manana'da yay istirahətinə yollanan məşhurlar sırasına qatılıb. ŞOTV-nin məlumatına görə müğənni əri Georgi Qabilav ilə birlikdə yaxta gəzintisinə çıxıb. İfaçı çəkdiyi videosunu Instagram səhifəsində paylaşaraq, mən və mənim həyatım bizim sevgimizin dənizində, qoy sizin məhəbbət əbədi olsun sözləri ilə paylaşıb. Əziz dostlar, növbəti xəbərimiz Hülya Afşar ilə bağlıdır. Görək, Hülya Afşar çəkdiyi hansı fotosuna görə tənqid olunub, əziz dostlar. Baxaq. Müğənnə aktrisa Hülya Afşar yeni şəkilini yayımlayıb. Məlumata görə aktrisa fotosunu Instagram hesabında yerləşdirib. Son zamanlar qalmaqallı paylaşımları ilə gündəmə gələn sənətçinin bu fotosuna minlərlə like gəlib. Yalnız o, tənqidlərin qarşısını almaq üçün şəkilin şərh hissəsini bağlayıb. Hörməti dostlar, bizim növbəti xəbərimiz Qvans Tatutuqla bağlıdır. Qvans Tatutuq görək, Mərmərə dənizində istirahat edən zaman hansı önəmli qərarı verib? Yoxsa yeni bir serial mı gəlir, əziz dostlar? Hər halda videoda izləyək. Ey, üstümə gəlmə, ha. Haral dur. Nə qarşısan? Yaxşı gəl bura. Sən də düşmək sizən. Qarşısan da, bana gəl. Yaxşı, qoş dur. Qoç olar yəqin. Görüm, sən üstümə necə gəlir? Ha, gəlir. Bax da.
Amma bilmirəm bu məqsədi nədir. Birdən vurar. Onsa xəstəyəm Allahından. Qarnıma bir dənə vurar. Vurmaz məncə. Ağıllı qoşdu bu. Quzudur. Quzudur, hə? Hə, yox. Quzudur, dəyilir. Eləmi? Hə. Hələ qalmır da yəqin. Dəyməz. Yox, hə, o dəyilir. Hə, gözəl. Yox, hə, quzudursa dəyilir. Get cəmaat kimi dincəl də səndə. Yaxşı, keçək xəbərimizə, Ekvans Tatutu xəbərini gözləyir cəmaat. Görək, seriala mı çəkilir, yoxsa Mərmərə dənizində nə qarır? Davay, getdik. Türkiyənin tanınmış aktyoru Kıvanc Tatlıtuğ Mərmərə dənizinin sahillərinə istirahətə yollanıb. Show TV-nin məlumatına görə Mərmərəni bəyənən aktyor oradan yeni ev almaq qərarına gəlib. Balıq tutmağı sevən Kıvanc Bozburuna heyran qaldığını deyib. Qeyd edək ki, bundan bir müddət əvvəl də o Bodrumdan ev alıb. Dostlar, sizə minnətdarım ona görə ki, yayımın əvvəlindən axırına kimi izlədiniz, mənimlə birlikdə oldunuz. Doğrudan da bu çox vacib idi. Həqiqətən də minnətdarım sizə, hər zaman belə aktiv olun, videolarımızı bəyənin, paylaşın və bizdən xəbəri olmayan insanlar da məhz bizdən xəbəri olsun. Əziz dostlar, minnətdarım sizə, çox sağ olun, digər videolarda görüşmək ümidi ilə. Təşəkkürlər. Ən maraqlı görüntüləri izləyib ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb abunə olaraq bildiriş butonuna basmağı unutmayın.